Salam hörmətli dinləyicilər, biz bu günlər sizinlə ticarət və anbarı keçirik. Biz bunu rusların yəni bazası ilə işləyəcəyik, onun fərqi yoxdur. Siz getdiniz yerdə Azərbaycanca olsa, Azərbaycan canı işləyəcək. Amma eyni şeydir. Birinci növbədə biz bazanı yaratmalıyıq. Burada məndə boş baza var. Bunu kopya eləyirəm. Bazanı harada yaradıram? Mən burada yaradıram. Stavit koyuram. Adını değiştirem. Burada yazıram. Tam evde. Fergi yoktu. Adım kopya elədim. Baza düştü bura. Sonra ne inirik? Gedirik biz. Bura əlavə eləyirik bazanı. Deməli, adım əlavə eləyirəm. Buradan seçirəm. Əlavə eləyirəm evdə. Eləməmişdən əlavə biz nə etməliyik? Qopu qalsın. Biz bunun içində bir dənə hamısını seçirəm. Ctrl A-nı basıb saxlayıram, seçirəm. Sonra Ctrl-u basıb saxlayıb göstərdiyim faylları, yəni yığışdırıram. Qalan yerdə qalan bütün fayllar, bu fayllardan başqa DD ilə görsənən fayl, MD ilə görsənən fayl və papqalardan başqa qalan hamısını delete qnopkasını vurub pozuruq. Bunları pozduqdan sonra qayıdıram mən bir S-ə əlavə edirəm bazanı. Double edit qnopkasını vurdum. Adını yerləşdirdim. Və papkanı seçdim, dabavit vurdum. OK vuram. Sonra daxil olub. Bizdə belə bir yazı çıxacaq. Çünki bizdə Windows 7-dir. Windows 7-də belə bir problemimizə gəlib. Belə bir problemi həll eləmək üçün yenidir. Gedirik biz mühasibatdakı kimi konfigurasiya seçirik. Buradan bazanı seçirik. OK vururuq. Biz bunu kod və straniçka dəyişməliyik. Administrasiya. Kod və straniçka. Buradan seçirik. Dikuşiya sistemi üstünü OK vırıq deyir, eləyim, eləməyim, qoyuram bəli. Davam eləyir, başlayır avtomatik olaraq dəyişməyə aşağıda yazılardır gedir. Belə bir qutarana sonra belə bir işarə çıxır, tələsmirik. O çəkə bilə 5 dəqiqə, 3 dəqiqə. OK vırıram, bağlayıram. Gedirəm, açıram proqramı, seçirəm bazanı, monopol vururam, buna fikir verəm preparatif olmalıdır. OK knopkasını vururam. Burada bizdə pəncərə açıldı. Tələsmirik, aşağıda yazılar gedir. Burada veririk daha. Təzdən davam edir proqram özü. Heç nə əldə etmirik. Admin vururuq bunu. Net vururam. Sacred. Sacred vururam. Bağlayıram bunları. Çəkirəm aşağı. Biz baza yaratdıq. Keçirin növbət dərsimizə. Diqqətinizə görə çox sağ olun. Gələn dərslərə kimi.